Hanım, sen mənimlə iki ay sevgili olun. Az belə gözümün ikisi də birdən aydın. Nə qarım az səndən iki ay sevgili olun. Ərim səninlə iki ay sevgili olun deyə. Gəlib onu mənim ərimin burnundan tökməlisən, ha? Can, can, sənin qadananı vay sevda. Sənin qadananı, sən hər bir kişinin idealı var. İnan səndən bir dola, on da alaram. Eyni şeysin. Ha, verədəm də, nə etsən sən, nə etsən? Utandın, öldün, yerə girdin, dediyi sözdən.